Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Milli Məclisin deputatı Vahid Əhmədov TV-yə müsahibə verib. O, Azərbaycanda müharibə veteranlarına verilən aylıq müavinətin məbləğinin artırılmalı olduğunu deyib. Deputat bildirib ki, Azərbaycanda müharibə veteranlarına verilən müavinətin məbləği 2 dəfə artırılmalıdır. Onun sözlərinə görə, bu barədə aidiyyatı qurumlara məlumat verilib.